İyulun 24-də səhər saatlarında Moskvaya pilotsuz uçuş aparatları ilə hücum edilib. Bu barədə paytaxt meri Sergey Sobyanin Telegram kanalında məlumat verib. Bugün səhər saat 4 radələrində iki qeyri-yaşayış binasına pilotsuz uçuş aparatlarının zərbələri qeyd alınıb. Ciddi dağıntı və tələfat yoxdur deyə Sobyanin qeyd edib. Rusiya Telegram kanallarında yazılanlara görə Moskvanın bir çox rayonlarının sakinləri partlayışlar barədə məlumat veriblər. Rusiya Müdafiə Nazirliyinin yaxınlığında dron parçaları aşkar edilib. Nazirliyin yaxınlığında yerləşən binanın şüşələri sınıb, hadisə yerinə təcili yardım briqadaları gəlib. Moskvanın bəzi yerlərində dron qalıqları tapılıb.